Salam, hər vaxtınız xeyir. Yaxşı olasınız. Siz baxıram yorumlarınıza. Birincisi, mən yersiz deyiləm. Və elə belə də dünyaya gəlməmişəm. Allahın sevimli quluyam ki, bu günlərin bir çoxunuzun edə bilmədiyini edirəm. Bir çoxlarınızın gördüyünü, amma dilə gətirə bilmədiyinizi deyirəm. Və mənim də haqqımdır bu günlərim Azərbaycanda yaşayıramsa, mənim bugün cənab prezidentimin verdiyi, səsləndirdiyi o gözəl kəlmələrin qarşısında mən hər zaman baş əymişəm. Bugün mənim cənab prezidentim deyir ki, əgər Azərbaycanda hər hansı bir qanunsuzluq, hər hansı bir şərəfsizlik xalqa qarşı acınacaqlı bir hadisələr baş verirsə, onları alçaldırlarsa, onları incidirlərsə, dələduzluq varsa burada, cinayət baş verirsə, bunu sən görmüsənsə, bunu ictimailəşdir. Vaxta gələndə mən onu görəcəm. Amma bunu bilə-bilə, bugün bizim cənab prezidentimizə hörmət etməyənlər yuxarı başda oturublar. Qalstuklarını taxıb oturublar. Onların kim olduğunda, bax, indi mən danışdıqca da paylaşacağım. Bax, məsələ bu şəxslər mənim bugün danışmağıma icazə vermirlər. Çünki bilirlər ki, mən çox şey bilirəm. Bəli, az deyil, yığıb, bax, burada gəlib dayananda artıq mən danışmağa başladım. Nə üçün mən danışmalıydım? Niyə? Olmazdı, mən danışmayayım. Olmazdı, yerində həll edəsiz. Bax, deyirsiniz ki, müəllim, şikayət et, yaz ilə ictimailəşdirmə. Yazdım, ictimailəşdirmədim. Amma cavab əksinə gəldi. Mən bugün ictimailəşdirməliyəm. Bəli, mənim kəndimdə olan problemlər hamı görür, amma qorxur. Bilirsiniz, niyə qorxur? Çünki onlara sərf edir. Amma mən İmişin Aranlı kəndində yaşayıram, amma dünyaya burada gəlməmişəm. Amma burada 4 övlad dünyaya gətirmişəm və peşman da deyiləm. Yaxşı ki, mən bu kəndə gəldim. Yaxşı ki, mən İmişliyə gəldim. Və İmişinin də düzəlməyini istəyirəm. Və buradan da cənab prezidentimə müraciət edirəm. Cənab prezidentim, çox xahiş edirəm. Bu problemləri, yaradanları susturun. Mənə inanın. Bugün mənə şər atmaq istəyir mənim direktorum. Bugün mənə şər atmaq istəyir icra nümayəndəm. Bugün mənə şər atmaq istəyir icra başçım. Bugün mənə şər atmaq istəyir bələdiyəm. Bugün mənə şər atmaq istəyir regional müdürü, yapın sədri, hətta dairənin sədri, hətta məntəqənin sədirləri. Bugün mənə şər atmaq istəyir sektor müdürü. Niyə? Çünki düzün deyirəm. Ona görə? Çünki düzün deyirəm. Mən Allahıma sığınmışam, bir də cənab prezidentimizə. Və vaxtı gələndə mənim cənab prezidentim baş verən o saxtakarlıqları görəcək. Və mənim kimi bir qadın Azərbaycanda düzələ biləcək, mümkün olacaq bir şeyləri sizinlə birlikdə göstərəcək. Mən heç nədən qorxmuram, heç kimdən də qorxmuram. Bugün mənim əlimdə sübutlarım var. Mən deyirəm ki, bugün hava soyuqdur, amma mənim üzümə icra nümayəndən durur ki, yox, hava soyuq deyil. Bugünləri mən deyirəm ki, bu uşaq məktəbdə deyil, mənim direktorum üzümə durur ki, yox, məktəbdə idi. Mən bunlar da mübarizə aparırım. Bugün mən gedirəm icra batısının qəbuluna, icra batısına deyirəm ki, filan yerdə belə bir problem var. Yox, yoxdur. Təsəvvür edin, hər şey əksinə gedir. Əksinə. Amma mən bunu düzəltmək istəyirəm. Əlbəttə ki, mən dəstəyi cənab prezidentimdən görürəm. Və cənab prezidentimin verdiyi o necə deyərlər, sözlər ki, mən bunu edəcəm, mən onu edəcəm. Mən də ona sığınıb, o sözlərə sığınıb, o cümlələrə sığınıb, o fikirlərə sığınıb, irəli gedirəm. Mənim bugün məktəbdə yaratdığım hayqı bilirsiniz nə idi? 7 ay ora ayaq dəymədi. Ustalar getdi, heç kim qalmadı. 7 ayda nə iş gördülər? Nə suyunu çəkdilər? Nə yaşıllaşdırmasına baxdılar? Nə uşaqların problemlərinə baxdılar? Nə sağına, soluna baxdılar? Ay, pul çatmadı dedilər. Keyfiyyətsiz şeylər gördüm. Gəldilər, getdilər, çox şey gizlədirlər. Amma mən gizlətməyəcəm. Mən bugün dövlət qarşısında cavab verəcəm. Verəcəm. Amma siz necə cavab verəcəksiniz, mənə o maraqlıdır. Siz mənə şər ata bilməzsiniz. Siz mənə təzyiq göstərə bilmərsiniz. Mən bir Azərbaycan qadını olaraq bugünlərim, şagirdlərimə, hətta digər
məni tanımayan dövlətdə yaşayanlara burdan göstərmək istəyirəm ki, qorxmayın, çəkinməyin. Bugün mənim cənab prezidentim bilir mən kiməm və bilirsiniz kimsiz. Sadəcə oyunun sonuna baxmaq istəyir. Sadəcə bu işin gedişatını izləyir. Hər şeydən xəbərimiz var. Sizin olmasa da bizim var. Səbirli olun. Yaxşı olacaq.